Davam edirik. Növbəti həftənin ilk günündən NATO-nun zirvə görüşü keçiriləcək və elə bu görüş çərçivəsində aylardır ki, səbirsizliklə gözlənən liderlərin görüşü baş tutacaq. Artıq son vəziyyət belədir ki, Birləşmiş Ştatların Rusiyadakı səfiri Bidenlə məsləhətləşmələrin ardından yenidən Moskvaya qayıdıb. Yəni artıq görüş öncəsi son hazırlıqlar tamamlanıb demək olar və məlumat vermişdik, eyni zamanda Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın da Bidenlə bir görüşü olacaq və sözü gedən iki tərəfli görüşlərdə iki ölkə arasındakı bu son dövrlər baş verən proseslər, münasibətlər müzakirə ediləcək. Eyni zamanda Qarabağdakı proseslərin müzakirəsi də elə bu görüşün əsas müzakirə mövzularından biri olacağı bildirilir. İndi görüşdən gözləntiləri biz müzakirə edəcəyik və bunun üçün studiyamızın qonağı var. Politoloq Elxan Şükürlü bizimləndir və Elxan müəllim, salamlayırıq bir daha sizi. Xoş gəlmisiniz studiyamıza. Elxan müəllim, söhbətimizə istəyirəm Peskovun açıqlamasına diqqət çəkərək başlayaq. Çünki müəyyən orada artıq görüşün belə deyək məğzini açıb bəlkə də biz deyə bilərik. Qeyd eləyir ki, Putin Cenevrəyə sadəcə olaraq münasibətlər pis olduğu üçün gedir. Sırf bu platformada iştirak etmək üçün yox. Yəni məqsəd bundan ibarətdir. Amma bu görüşə ümidlər böyükdür, bilirsiniz. Və geniş müzakirə edilir, yumşaldılmalar, münasibətdəki yaxşılaşmalar gözlənilirdi. Amma Peskovun bu açıqlamasına biz baxsaq, münasibətlərin yumşaldılmasından yox, sadəcə olaraq müəyyən tənzimləmələrin mi aparılacağını deyə bilərik? Yoxsa necə şərh edərdiniz siz məhz bu açıqlamanı? Təşəkkür edirəm. Buyurun. Əslində biz Peskovun bu açıqlaması məsələnin mahiyyətinə daha detallı şəkildə aydınlıq gətirmək istiqamətində mühüm mesajlardan biri kimi qəbul edilə bilər. Niyə? Bu artıq Rusiyanın bu görüşdən qorxusunu ifadə eləyəcək bir şəkildə qiymətləndirərik bunu. Söhbət ondan gedir ki, NATO-nun bu zirvə samitinə uzun müddətdir hazırlıqlar aparılırdı və bundan gözləntilər də çox böyükdür. Çünki Rusiya özü, elə Peskovun da vurguladığı kimi, çox yaxşı bilir ki, bu NATO-nun bu samiti həm də Rusiyanın özünün aqressiv davranışlarından çəkindirmək istiqamətində atılmış bir tədbirdir. Siz bilirsiniz ki, NATO baş katibi bir müddət əvvəl Stoltenberg elan eləmişdi ki, NATO-nun bu samitində bu blokun 2030-cu illə bağlı hərbi strategiyası ilə bağlı sənəd müzakirəyə çıxarılaraq qəbul olunmaqdan əlavə, həm də xüsusən Rusiyanın və Çinin aqressiv davranışlarından çəkindirmək, yəni onların aqressiv davranışları mütləq şəkildə müzakirəyə çıxarılacaq. Rusiyanın narahatçılığı da başa düşüləndir. Rusiya həqiqətən də bu NATO-nun samitindən çox böyük gözləntiləri var, həm də qorxusu var və Peskovun açıqlaması həm də Rusiyanın o qorxusunu ifadə eləyir. Mənim özüm gözləntilərimə gəldiksə bu haqda dəfələrlə yazmışıq və deyim ki, bu gələcəkdə, yaxın gələcəkdə bizim bölgəmizdə, regionda, ümumiyyətlə dünya siyasətində NATO-nun maraq bölgələrinin hamısında bundan sonra atacaq addımların hamısını müəyyənləşdirməyə imkan verəcək bir tədbirdir və ən önəmlisi olan sizin də vurguladığınız kimi bu Qarabağ məsələsinin üzərində siz bilirsiniz ki, 44 günlük Qarabağ savaşı həm də bir geopolitik savaşıdır. Və bu savaş həm də Türkiyə, Rusiya, Azərbaycan üçlüsünün qərbi kənarda qoyması ilə nəticələnən bir savaş idi. Və bu mütləq şəkildə həm Biden, Putin və Biden Ərdoğan görüşlərində mütləq şəkildə müzakirəyə çıxarılacaq. Qaldı Putinin o görüşə, güya münasibətləri sıfırlamaq məqsədi ilə getməsi və bu gözlənləndir. Çünki bilirsiniz ki, bundan bir neçə ay əvvəl Amerika Birləşmiş Ştatlarının prezidenti Biden Putini qatil adlandırmışdı. Ona cinayətkar demişdi. İndi əlbəttə psixoloji olaraq dünən qatil dediyi adamın əlini sıxmaq çox çətindir. Ancaq görünən odur ki, 20 maydan üzvləri keçirilən Rusiya-Amerika diplomatları arasındakı görüşlərin yaratdığı təəssürat budur ki, Rusiya mütləq şəkildə Amerika ilə razılaşma, uzlaşma siyasətini izləyəcək və NATO-nun mövqeyi ilə də hesablaşacaq. Elə NATO rəsmilərinin son günlər verdiyi mesajlardan da o aydın ifadə olunur. Xüsusən də artıq biz qardaş Türkiyə rəsmlərinin də verdikləri mesajlardan, Türkiyə prezidenti səviyyəsində olan çıxışlardan görünən odur ki, bu NATO samiti Rusiya-Amerika münasibətlərinin gələcəyinin yumşalması istiqamətində, yəni qarşıdurma deyil, uzlaşma istiqamətində, gedəcəyi istiqamətində mühüm bir addım olacaq. Qaldı görüşdən gözləntilərlə bağlı mən xüsusi bir detal ona diqqət çəkim ki, açıq bilirsiniz, G7 ilə bağlı, NATO samitindən öncə G7 ilə bağlı görüşlər, zirvə görüşü keçirilib onların da və orada verilən mesajlar da artıq ilkin təəssüratı yaradır ki, bundan sonraki mərhələdə dünya
qarşı durma variantından çəkinməyə daha çox meyil göstərəcək. Artıq dünya iqtisadiyyatının 65%-nə nəzarət edən G7 ölkələrinin elan elədiyi prioritetlərə baxın. Bunlar üçün ən vacibi artıq pandemiyadan əziyyət çəkən dünyada pandemiyaya qarşı mübarizənin təşkilidir. Burada qlobal iqlim təhlükəsindən bağlı məsələlərdir ki, yəni bu iqtisadi məsələlər ön xəttə keçirir. Rusiyada iqtisadiyyatı çökmüş və çökməkdə olan həm pandemiyadan çox böyük əziyyət çəkən, həm də qərbin sanksiyaları səbəbindən çox böyük əziyyət çəkən ölkədir. Və Rusiya özü bu dəqiqə daha çox maraqlıdır ki, o Amerika ilə, o cümlədən NATO bloku ilə anlaşmaya, uzlaşmaya daha çox üstünlük versin. Aydındır, təşəkkür edirik. Bəli, Əxan Məlim, biraz əvvəl qeyd etdiyiniz kimi, belə deyək, humanizmə dayanan ölkə arası münasibətlər prizmasından baxanda sizin barəsində danışdığınız məsələ artıq bir pillə daha yuxarıya qalxmağımız, ölkə arası münasibətlər baxımından, digər məsələlərdə iqlim məsələsinə toxunduğunuz baxımından son dərəcə vacibdir və indi ortada sırf Qarabağ məsələsində bir məqam da var. Məlum məsələdir, Birləşmiş Ştatlar da bu demarkasiya proseslərində maraqlıdır. Siz daha yaxşı bilirsiniz, Rusiyanın özünü cəlb etdiyi və yaxud da cəlb olunduğu istənilən məsələdə Birləşmiş Ştatların da olması elə Birləşmiş Ştatların özü üçün maraq dairəsindədir. Və sırf bu məsələyə baxsaq, Rusiyanın vasitəçi kimi bu prosesdə iştirak etməsi Birləşmiş Ştatlar üçün o qədər də maraqlı deyil. Və əgər Rusiya varsa, Birləşmiş Ştatlar da olsun və arzu olunandır ki, ümumiyyətlə, Rusiya olmasın. Bu, belə bir Birləşmiş Ştatların daxilindəki bir mexanizm kimi götürsək. Və bizim gözləntilərimiz var ki, Putin ilə Biden arasında danışıqlar prosesində Qarabağ məsələsi də müzakirə oluna bilər. Necə fikirləşirsiniz? Qarabağda baş verənlər, regiondakı vəziyyət, Azərbaycan-Ermənistan münasibətləri və dırnaq içərisində götürsək, tam şəkildə həll olunmuş bu konflikt məsələsi hansı formada müzakirə predmetinə çevrilə bilər? Təşəkkür edirəm. Bu istiqamətdə bizim çoxsaylı yazılarımız olub və təkrar olmasın deyə mən çalışacağım qısa şəkildə fikirlərimi ifadə edeyim. Siz Rusiya özü təkrar edən daha çox maraqlıdır ki, artıq bundan sonraki mərhələdə Qərbin özün prosesə cəlb eləsin. Açıq deyə Rusiya ilkin mərhələ üçün Cənubi Qafqazda və xüsusən də Azərbaycan-Ermənistan münasibətlərində çoxdan gözlədiyi o planını həyata keçirə bilib, nail olub. Rusiyanın istəyi nə idi? Rusiyanın istəyi o idi ki, o Ermənistan-Azərbaycan arasında yenidən başlayacaq savaşda konfliktdən istifadə edərək çox məharətlə öz hərbi qüvvələrini bölgəyə sülhməramlı adı altında gətirsin. Ona da nail olub. Gəlib Qarabağda yerləşib və həm bunun da həm artıq Ermənistanın qərb yönlü hakimiyyətini təzyiq altında saxlamaq, özünü hesablaşmaq məcburiyyətində qoyub, eyni zamanda Azərbaycanla, həm də Azərbaycanla ki, bu problemin qarşıdakı mərhələdə Rusiyanın əsas güc olduğunu, dominant mövqeyə sahib olduğunu özü ilə hesablaşdırır. Və indi Rusiya üçün əsas nədir? Rusiyanın çox böyük narahatçılığı var ki, konflikt yenidən başlaya bilər, böyüyə bilər və konflikt tərəfləri Rusiyanın sülh məramlı missiyasını yerinə yetirmədiyi çağırışı ilə digər ölkələri qərb blokunu gətirə bilər. Necə ki, sərhəddəki gərginlikdə biz onu müşahidə elədik ki, dərhal gördüsə Paşinyan hökumiyyəti artıq qərbi sərhədlərə cəlb etmək istiqamətində çağırışlar etdi. Yəni, Rusiya da bunu arzulamır. Rusiya üçün indi daha çox maraqlıdır ki, tərəflər arasında gerçək bir sülh məramlı missiyası ilə çıxış etsin və tərəflər və bura qərb bloku gəlməsin. Onlar onu arzulamırlar. Amma sadəcə Rusiya bölgə yerləşdiyi sülh məramlarına beynəlxalq mandat almağa, həqiqi sülh məramlı missiyası daşıdığı görüntüsü yerində onlara legitimlik statusu qazandırmalıdır. Bunun da yolu Qərbin yenidən hətta ATƏT-in Minsk qrupu formatında o danışıqları dirçəltməkdir. Ancaq son hadisələrdən və elə Rusiya rəsmilərinin də verdiyi açıqlamalardan görünən odur ki, Rusiya özü çox qısa müddətdə, yəni xüsusən də seçkidən, Ermənistandakı seçkidən sonra 10 noyabrda imzalanmış atəşkəs razılaşmasının müddəaların sürətlə yerinə yetirilməsində və xüsusən də nəqliyyat kommunikasiya xəttlərinin açılmasında daha çox da Zəngəzur dəhlizinin işə düşməsində maraqlıdır. Çünki bu imkan verəcək ki, Rusiyanın, Türkiyənin Qarabağ məsələsi üzərində əldə etdiyi bu uzlaşma, ittifaq da buna demək olar, bu münasibətlər bundan sonraki mərhələdə daha ön plana keçsin. Biz mən dəfələrlə vurğulamışam, ya yenə təşkil edəmişəm, yəni bizim ekspertlər, analitiklər xüsusən diqqət yetirsin, bu Amerika Birləşmiş Ştatlarının, demokratlarının beyni sayılan milli təhlükəsizlik məsələsində keçmiş müşavir Zbigniew Brzezinski'nin 2012-ci ildə yazdığı bir kitabı, o strateji baxış Amerika və qlobal böhran adlı kitabdır və orada mən sizə deyim ki, bu kitab da açıq aşkar elə bir bugün baş verəcək hadisələrin hamısı əvvəlcədən hesablanıb yazılır və orada çox yaxşı vurğuna yönəldilir ki, Amerika öz qlobal liderliyini saxlamaq istəyirsə,
Yəni söhbət burada əsas nəyi də göstərir? O vurğulayır ki, yalnız Amerikaya rəqib olacaq 2030-cu ilə qədər. Əsas dövlət Çindir və Çinin də qərbə axınının qarşısını almaq üçün Amerika mütləq şəkildə iki ölkəni öz yanına almalıdır. Bu Avropa İttifaqı bloku öz yerində. Bunun biri Rusiyadır, digəri Türkiyədir. Siz baxırsınız Amerikanın siyasətində artıq həm Rusiya, həm də Türkiyəyə qarşı münasibətlərdə çox bir çevik yanaşmalar artıq müşahidə olunur. Və ilk dəfə olaraq Amerikanın yeni administrasiyası Qarabağ üzərində Rusiya ilə Türkiyənin ikisinin müttəfiqliyinə nail olmaq və eyni zamanda hər ikisini özünə tərəfə çəkmək imkanı əldə edib. Yəni, bugün Rusiyanın rəsmlərinin də o dediyi agresiv çıxışlara baxmayan, geopolitik durum, ölkələrin iqtisadi vəziyyəti və yaxın gələcək üçün izləyəcəkləri strateji onu deməyə səs verir ki, həm Rusiya, həm də Türkiyənin Qarabağ məsələsi üzərində əldə etdikləri bu anlaşma elə Biden Putin görüşündə də, eyni zamanda Biden-Erdoğan görüşündə də razılaşdırılacaq. Və bu uzlaşma mövqeyinin qəbul ediləcəyinin daha bir ifadəsi ki, mən həm də Türkiyə prezidentinin, bilirsiniz, ona Şuşaya planlaşdırılan səfərini nəzərdə tutub. Siz təsəvvür edin, Şuşa təhlükəsizlik baxımından çox riskli bölgədir. Amma bununla belə bax, orada həm də Rusiyanın, siz bilirsiniz ki, sülhməramları yerləşib. Yəni, əgər Rusiya və Türkiyə arasında, indi xüsusən müəyyən qüvvələ çalışır ki, Rusiya-Türkiyə münasibətlərini gərginləşdirsin, Türkiyə-Azərbaycan hakimiyyəti münasibətlərini gərginləşdirsin. Etimad məsələsi var. Bəli, yəni, əgər burada münasibətlər gərgin olsa və risk daşısa, təhlükənin miqyası böyük olsa, sizcə, o iki prezidentin Şuşaya elə rahat səfəri təşkil oluna bilərmi? Mən ona inanmıram və elə isə biləm ki, Rusiya indi hal-hazırda Ermənistandakı seçkilər başa çatandan sonra daha aktiv şəkildə Türkiyə ilə əməkdaşlığa və regionda nəqliyyat kommunikasiya xətlərinin açılmasına maraqlı olacaq. Və görünən prosesdə odur ki, Erdoğan, Biden və Putin-Biden görüşlərində Qarabağ məsələsi həlli vacib məsələlərdən, münaqişələrdən biri kimi gündəliyə çıxarılacaq və əldə olunmuş, bugün Azərbaycan Prezidenti də xüsusi vurğuladı ki, yəni atəşkəs bu 10 noyabr atəşkəs bəyanatı, təkcə atəşkəs sənəti deyil və həm də gələcəkdə Ermənistan-Azərbaycan arasında qalıcı sülhün əldə olunması istiqamətində atılmış çox bir mühüm addımdır və gələcək sülh sazişinin bünövrəsini təşkil edəcək sənətdir. Artıq Ermənistandakı vəziyyətdə onu göstərir. Azərbaycana olan qərb dövlətlərinin münasibəti də onu göstərir ki, qarşıdakı mərhələdə məhz Türkiyə, Azərbaycan və Rusiyanın əldə etdiyi bu üçlü razılaşma müvəffəqiyyət qazanacaq. Elxan bəyəm, Qarabağ məsələsi ilə bağlı müzakirələrdən, belə deyək, gözlənilən müzakirələr barədə ətraflı siz məsələyə münasibət bildirdiniz. İstəyirəm diqqəti Türkiyə-Amerika münasibətlərinə çəkək, çünki son dövrlər kifayət qədər gərgindir bu münasibətlər və Biden-Erdoğan görüşündə Qarabağ məsələsi ilə yanaşı iki ölkə arasındakı, belə deyək, münasibətlər məsələsi də geniş şəkildə müzakirə olunacaq. Gözləntiləriniz nələrdir? Məhz bu istiqamətdə hansı irəliləyişə nail oluna biləcəkmi? Biz Amerika ilə Türkiyənin münasibətlərində bu gərginlik haçan ortaya çıxmışdı, xüsusən 2016-cı il hadisələrindən sonra. Siz bilirsiniz ki, Amerikalılar açıq-aşkar, yəni o məlum FETÖ məsələsində, Gülən məsələsində dəstək verməklə Erdoğanı devirmək istəyirdilər, bu faktı və bundan sonra münasibətlər daha da gərginləşmə xarakteri aldı. Ancaq bununla belə mən heç vaxt Türkiyə ilə Amerikanın münasibətlərinin qopacağı qənaətində deyiləm. Əksinə, bu görüşlər indiyə qədər anlaşılmayan münasibətlərin, xüsusən də siz bilirsiniz, burada bir Türkiyənin F-35 proqramından çıxalma məsələsi vardır və onların daha çox etiraz elədiyi Türkiyənin Rusiyadan S-400-lərlə bağlı müqavilələri idi, S-400 raketlə müdafiə sistemlərini alması idi və bunların hamısı da artıq arxa planda qalır. Təkrar edirəm ki, Amerika özü bundan sonraki mərhəldə Rusiya ilə Türkiyənin hər ikisini yanına almağa çalışacaq, o siyasəti izləyəcək. Bunu həm də Amerikanın yaxın gələcək üçün yürüdəcəyi siyasət deyil. Təkrar edirəm, Amerika iqtisadiyyatı üçün, Amerika siyasəti üçün yaxın 10 ildə rəqib ola biləcək tək bircə güc var. Bu da yalnız Çindir. Digər ölkələr Amerikanın yoxsa Çinin yanında yer alaq mövqeyi tuturlar. O da artıq, yenə deyirəm, dünən sırağa gün keçirilən görüşlərdə verilən mesajlar çox şey deyil. Təsəvvür edin, Amerika Birləşmiş Ştatları ilə artıq İngiltərə, Böyük Britaniya arasında artıq Atlantik Xartiyası adlı yeni bir sənəd artıq imzalandı. Hətta bunu bir çoxları ekspertlər 41-ci ildə imzalanmış Churchill-Roosevelt sənədinin yeni variantda təqdimatı kimi qəbul edirlər. Yəni, bunun özü artıq o deməkdir ki, yaxın gələcəkdə Amerika bütün gücünü ona yönəldəcək ki, öz hərbi, siyasi, iqtisadi və həm də mədəni gücünü ona yönəldəcək ki, Çinin qərbə axının qarşısını alsın və Çinin qərbə axınından da ən çox
əziyyət çəkəcək ölkələrdən biri elə Rusiyadır. Rusiya özü Çin təhlükəsindən qorunmaq üçün Amerikaya, qərbə sığınmağa məhkumdur. Rusiya iqtisadiyyatı dağılır, alt üst olur. Təsəvvür edin, sanksiyalar Rusiyanı nə hədə gətirib çıxardır. Rusiya özü maraqlıdır ki, artıq qərbinən əlaqələrini, münasibətlərini bərpa eləsin və Putin-Biden görüşündə də həmin münasibətlər çalışılacaq ki, bərpa olunsun. Baxın, artıq Şimal Axın 2 ilə bağlı o gərginlik artıq aradan götürülür. Bugün hətta məlumat yayıldı ki, Almaniya kanslerinin artıq gələn ay Vaşinqtona səfəri planlaşdırılır. Yəni, gərginlik nöqtələrinin bütün dünya üzrə hamısının götürülməsi istiqamətində addımlar artır. Bu da səbəbsiz deyil. Pandemiya artıq yeni dünya düzənini quracaq bir faktora çevrilir. Bütün dünya ölkələrinin iqtisadiyyatını alt üst edib və dünya ölkələri də üçün artıq iqtisadiyyat, iqtisadi təhlükəsi daha ön plana çıxır. Və belə bir vaxtda da ən unikal olan layihə məhz Qarabağ üzərində əldə olunmuş razılaşmadır. Siz bilirsiniz ki, bu münaqişənin həlli həm qərbün, şərq-qərb nəqliyyat kommunikasiya xətlərinin açılmasını sürətləndirəcək, eyni zamanda xüsusən elə NATO üzvü olan Türkiyənin Cənubi Qafqaz üzərindən Mərkəzi Asiya açılan qapısı olacaq. Təsəvvür eləyin, Türk ölkələri, Orta Asiya Türk ölkələrinə baxın. Qazaxıstanın tutacağı 18 milyon əhalisi olan ölkə, 33 milyon Özbəkistan, Qırğızistan 6 milyon, Türkmənistan 6 milyon. Bu qədər türk dilli, müsəlman mənşəli əhali ancaq avtoritet kimi Türkiyəni qəbul edir. Türkiyə biz artıq o mandat verilir ki, bu coğrafiyada Türkiyə ora giriş yapsın və gələcəkdə də həmçinin o Buddist Çinin belə qərbi axınını yalnız həm ideoloji baxımdan, həm də iqtisadi baxımdan yalnız Türkiyə, türk mənşəli ölkələr durdura bilər. Və Rusiyanın özü də başa düşür ki, Rusiyanın 144 millik Rusiya əhalisinin özünün böyük əksəriyyətini məhz müsəlman mənşəli, türk mənşəli xalqlar təşkil edir. Və onun Türkiyə ilə konflikti gələcəkdə Rusiyanın özünün içdən daha böyük problemlər yarada bilər. Və bunu nəzərə alaraq, eyni zamanda gələcək prioritetləri nəzərə alaraq hesab edirəm ki, Türkiyə ilə Rusiyanın Qarabağ üzərində əldə etdiyi anlaşma bundan sonraki mərhələdə, xüsusən də Ermənistandakı seçkilər başa çatandan sonra qərb üçün də daha cəlb edici olacaq. Bizim üçün də ən uyğun olan, ən ideal olan da budur. Bəli, Xan bəy, biraz əvvəl də qeyd etdiyiniz məsələ pandemiya səbəbindən ölkələrdə faktiki olaraq belə deyək, hər ölkədə bir belə deyək, ailə kimidir, büdcə azalanda artıq digər motivlər yavaş-yavaş kənarlaşır və pul qazanmaq məsələsi çıxır ortaya və qarşılıqlı ehtiyaclar da başlayır yaranmağa. Çox gözəl məsələyə toxundunuz. Və Türkiyə və ideoloji məsələyə qeyd etdiniz. Bu arada daha bir sual çıxır ortaya. Makronun Erdoğanla danışmaq istədiyinin açıqlamasını verməyi, özü də danışmaq söhbətin predmetini Qarabağ məsələsi kimi qoyub ortaya. Maraqlıdır bizim üçün də. Makron Erdoğanla müzakirə edəsi hansı məsələ ola bilər və görəsən Makron bu zərurəti hardan yaratdı? Bu barədə sizdən çox xərç edərdik qısa olaraq məlumat edəsiniz. Mən təşkil edirəm. Fransa hal-hazırda həm də Amerika Paşinyan hakimiyyətini Ermənistanda müdafiə edirlər. Və onlar heç də Paşinyan hakimiyyətinin itirilməsində, yeni seçkilərdə məğlub olmasını istəmirlər. Və onlar bu qarşıdakı seçkilərdə çox maraqlıdırlar ki, Paşinyan qalib gəlsin. Mən istisna eləmirəm ki, elə Fransa prezidentinin Erdoğanla görüşündə həm də onlar belə deyək də Paşinyanın xahişini edəcəklər, Ermənistanın xahişini edəcəklər. Bugün artıq Rizomina xəritələrinin verilməsi ilə bağlı Azərbaycan 15% qaytardı. Artıq bunların özü belə münasibətlərin yumuşaldılması istiqamətində, yəni həm də Azərbaycan-Türkiyə ittifaqının qərbə cüzəşləri istiqamətində atılmış addımlardır. Yayılım bəyanatda gördünüz, orada əsas vurğu ona Azərbaycan tərəfi yönəltdi ki, bu məhz Amerika Birləşmiş Ştatları Dövlət Katibinin köməkçisi, məhz Avrasiya və Avropa məsələləri üzrə köməkçisi Filip Riçerin elə xahişləri nəzərə alınaraq yerinə yetirilib, eyni zamanda ATƏT təmsilçilərinin xahişləri nəzərə alınıb və bu diversantlar verilib. Yəni, bütün bunların hamısı onu göstərir ki, qarşıdakı mərhələdə həm Ermənistanda vəziyyət necə olacaq, onu biz görə bilirik. Eyni zamanda bundan sonraki mərhələdə Azərbaycan, Ermənistan arasında konfliktin həlli istiqamətində Rusiya, Türkiyə razılaşmasının uğur qazanacağını deyə bilərik. Mənim gözləntilərim budur ki, həm Putin, Biden, həm də Erdoğan-Biden görüşlərində Qarabağ məsələsi müzakirə olunaraq bizim əldə etdiyimiz uğurların hamısı müsbət sonluqla yekunlaşacaq. Və bunun daha aydın nəticələrini biz təşkil edirəm, çox yaxın günlərdə görəşəcəyik. Mənim üçün xüsusən önəmli olan bir detal da odur ki,
hər iki prezident, Azərbaycan prezidenti və Türkiyə prezidentinin Şuşaya səfəri və oradan erməni ictimaiyyəti üçün də verəcəkləri mesajlar barışı istiqamətində hesab edirəm ki, bölgədə sülhün əldə olunması istiqamətində çox vacib mesajlar olacaq və orada sülh tərəfdarlarının da seçkidə mövqeyini gücləndirməklə gələcəkdə Azərbaycan da Ermənistan arasında qalıcı sülh sazişinin imzalanmasına gətirib çıxaracaq mühüm bir addım olacaq. Bəli, Xəm əlim, həm də regionda stabiliyin təmin olunması indiki vəziyyətdə çox vacib məsələlərdən biridir. Burada da Ermənistan tərəfinin inisiyativinin olmasını biz belə deyə arzu edərdik, ümid edirik, daha çox təpki olunar. İndi seçkiləri məlum məsələdə gözləyirik. Seçkilərdən sonra baxaq ki, hadisələrin gedişatının istiqamətə gedəcək. Xəm əlim, biz sizə minnətdarıq bu dəyərli məlumatlarınıza görə. Çox sağ olun, qonağımız olduğunuz üçün. Təşəkkür edirik, gəldiyiniz üçün. Təşəkkürlər. Əziz tamaşaçılar, bir daha gedeyim. Studiyamızın qonağı politoloq Elxan Şükürlü idi. Rusiya prezidenti Vladimir Putinin Joe Biden'ə, Birləşmiş Ştatların prezidenti ilə görüşü məsələsinə toxunduq. Bu görüşdə hansı məsələlər müzakirə predmeti kimi ortaya çıxarıla bilər? Bəs Qarabağdan danışılacaq mı? Əgər danışılarsa, hansı müstəvidə nələr danışılar? Maraq dairələri nələrdən ibarətdir? Fransa və Birləşmiş Ştatların marağı nədir? Rusiya tərəfinin marağı nədir? Ermənistanda nə baş verə bilər? Və ümumilikdə regionda bütün bu hadisələr öz təsirini necə göstərə bilər? Və Elxan bəy də həmçinin bu proseslərin kulisində dayanan məsələlərdən də danışdı ki, Birləşmiş Ştatların əsas rəqibi Çindir uzun müddətli perspektiv üçün və Çinin də qarşısında bir sədd yaratmaq üçün təbii ki, Birləşmiş Ştatlar artıq bəzi ölkələr var ki, onlarda hesablaşmağa faktiki olaraq vəziyyət belə gətirib ki, məcburdur, pandemiyada təbii ki, nəzərə almaq lazımdır.